Ukraynanın şərqində intensiv atışmalar gedir və aerodromlara raket zərbələri indirilir. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahından bildirilib. Bugün, fevralın 24-də səhər saat 5-də Rusiya Silahlı Qüvvələri ölkənin şərqində yerləşən bölmələrimizi intensiv atış atdı. Borispol, Ozerni, Kulbakin, Çugev, Çernobayevka aerodromlarına Ukrayna Silahlı Qüvvələrinin hərbi obyektlərinə raket və bombalı hücumlar həyata keçirilib. Eyni zamanda təcavüzkar Ukraynanın dövlət sərhədi boyu ərazisini və yaşayış məntəqələrini atəşə tutmağa başlayıb deyə məlumatda qeyd olunub. Bildirilir ki, Ukrayna hərbi hava qüvvələri işğalçının hava hücumlarını dəf edir. Dövlət müdafiə qüvvələri tam döyüş hazırlığındadır və vəziyyət nəzarət altındadır deyə vurğulanır. Qeyd edək ki, Lugansk vilayətində sakinlərin ümumi təxliyəsinə başlanılıb. Bu barədə Lugansk vilayət administrasiyasının rəhbəri Sergey Gaydai Facebook hesabında məlumat paylaşıb.